Dəyərli dostlar, dəyərli müştərilər, xoş gördük hər birinizi. Gününüz uğurlu olsun. Yeni bir mənzil təqdimatına gəlmişik. Qanuni 2 otaqdan 3 otağa dözəlmə daş binada, Ağparkın daş binasında giriş hissəsindədir. Çox gözəl binalar gedir bunlar. 4 mərtəbələrdə həyəti, bacası qəşəngdir. Bütün kommunallar var, qaz, su, işıq, bəzi əşyalarla bir yerdə satılır. Ümumi sahəsi 75 kvadratdır. Təqdim elədiyimiz otaq mənzilimizin qonaq otağıdır. İsti sistemi mənzildə kombidir. Hündür, birinci mərtəbədədir. Mənzil çox yaxşı bir mənzildir. Burada birinci otaq yerləşir. Əşyalar çox qoyubdur mənzil sahibi indi bəzi əşyalar, cehizliklər var deyə. Ona görə də dolu görsənir. Keçək mənzilimizin ikinci yataq otağına sizi tanış eləyim. Burada əsas yataq otağı yerləşir. İsti sistemi kombidir, bütün kommunallar var. Eyvan hissəsidir, gözəl həyəti bacası var. Burada mətbəxidir, kermaqranit hissələr isti poldur. Keçək mənzilimizin sanitar qovşağıyla sizi tanış eləyim. Girişdə belə bir şkafı, şəxsi öz üçün təmirdir və hamam otağı. Start qiymət mənzilə 97.500 manat təyin olunub. 2000 aformut da mənzil sahibi tərəfindən ödənilir və endirim yeri var. Xahiş edirik ki, artıq dərəcədə telefonda baxmamış heç kəs ev almır. Yalandan deməyin də belə. Yəni evə baxın, xoşunuza gələndən sonra son qiymət onda deyilir. Birbaşa belə son qiymət deyilmir. Sağ olun, var olun.